Mən bundan əvvəlki videoda sizlərə bildirmişdim. Bu çəkilişimiz dəyişim dönüşümündən ibarət olacaq. Dəyişim dönüşüm müəllimlərimiz, yaşam koçları, psixoloqlar dəyişim dönüşümünü bir proqram halında hər kəsə eyni formada izah edirlər və hər kəs verilən proqrama uyğun dərslərin yerinə yetirir. Dəyişim dönüşümünə addım atır. Mən sizinlə bu dəyişim dönüşümü çox rahat bir formada izah etmək üçün fikirləşirdim. Hardan başlayım ki, sizin üçün bu dəyişimin çox dəyərli olduğunu hiss edəsiz. Bir 10 seansdan sonra deyil, ilk seansda hiss edəsiz ki, dəyişimə hardan başlamalıyıq. Və mənim keçən videomda səhv etmirəmsə sizlərə demişdim, bir şeyə niyyət edib eyirli bir iş üçün yola çıxarıqsa evren bütün gücü ilə bizə kömək etməyə başlar. Sağ olsun Şəhla xanım. Bu dəyişimdə mənə kömək etdi. Mən Şəhla xanımın oğlu ilə hər gün 1 saat loqoped kimi məşğul oluram və 21 toxunuşla mən izah edirəm canlı bağlantı yaradırıq vaxtaş vasitəsi ilə. Mən izah edirəm Şəhla xanım da orada e, onu ana ilə e, müalicə kimi başlayır e, toxunmağa və o müalicəni yerinə yetiririk ikimiz bir arada. Hər dəfə 1 saatlıq görüşümüzdə Cəhlə xanım 21 toxumuşu 1 dəfə edə bilir. Mən isə ana ilə bərabər olanda 21 toxumuşu 5 dəfə edirdim ən azı. Və bu gün e, Şəhla xanım bu elm haqqında öyrəndiyi məlumatlardan o qədər geniş geniş danışdı ki, mən bir də baxdım ki, 1 saat keçib. Və bunun xoş olmadığını bildirdim. Dədim Şəhla xanım, bu qədər öyrəndiyiniz məlumatdan, bu qədər əsas biliklərdir. Bildikləriniz dəqiq məlumatlardır. Bu qədər bildikdən bir 10 gün uşağı alıb uşaqla məşğul olmuşuzmu? Dedi, xeyr, mən onu bacarmaram. Hətta mənimlə canlı bağlantıya girmədiyi günlər Şəhrlə məşğul olmur. Bəs o vaxt bu bilgini öyrənmək üçün o vaxt itkisi Şəhla xanımın o dəyərli vaxtının itkisi nə deməkdir? Biz bildiklərimizi, öyrəndiklərimizi öz alanımıza keçirmək üçün öyrənək. Bildiyimiz hər nə bizim olmalıdır deyib öyrənək. Biz bundan ibarətik. Bir addım irəli atarıqsa Yeni biliklərləm doldurmuş olaruq o bir addım irəli alanımızı. Və o bir addım ilə irəldəki alanımıza gətirdiyimiz yeni bilikləri tam tamına özümüzkləşdirmək üçün gətirməliyik. Əgər 10 gün oxuduğumuz bir oxudan, bir kitabdan, bir məlumatdan 1 2 3 əsas məlumat əldə etmiriksə, bir şey bizi fikirlərimizi dəyişdirmirsə, bizim balansımızı artırmırsa Biz 10 gün o kitabı niyə oxuyarıq? Bütün biliklərdən belə yararlanmalıyıq. Çünki ömür o qədər də uzun deyil. Bir elimin arxasınca gedir isə, onu dəqiq bilməliyik. Sonra başqalarına yer ayırmalıyıq. Başqa maraqlar ola bilər. Mən demirəm olmasın. Yalnız bir əgər e bir il bir elimin arxasınca oluruqsa, bu araşdırma deyil. Bu mənimsəmə olmalıdır. Orda ordakı faydaları tam özünkləşdirməlisən. Mən demişdim, biz 7 yaşımıza qədər formalaşırıq və burada bizim xarakterimiz bizimlə bərabər bir ömür boyu daşınmaq məcburiyyətində olur. Bizim sevdiyimiz xarakterlərimiz olur, bəymədiklərimiz olur. Biz bunları tanıyaraq dəyişə bilmirik. Çünki Özümüzü dəyişməkdən çox başqa yerlərə odaqlanırıq. Başqa hadisələr bizim üçün maraqlı olur. O bizim hansı xasiyyətimiz xoşumuza gəlmir, bizim üçün daha az maraqlı olur. Sanki onu eşitmək istəmirik. Mən harda dəyişmək istəyirəm. Bu bizə gələndə belə yox, mən dəyişmək istəmirəm, bəlkə də içimizdən başqa bir güc deyir. Yalnız həmin an özümüzə dönüb özümüzü dinləsək, əslində ən çox vaxtımızı özümüzü dəyişməyə bilərik. Ən çox ehtiyacımız olan da əslində budur. Mənə elə gəlir ki biz nəyi mənimsəmişiksə, o yox. Nəyi biliriksə, o deyil. Bilmək olmaq, olmaq deyil. Bilmək özünükləşdirəndən sonra başlayır. Bu gün hamımız bilir, sağlam ailə necə olmalıdır. Bu gün hamımız bilir. Yaxşı qardaş, yaxşı bacı, yaxşı ata, yaxşı ana, yaxşı övlad necə olmalıdır? Hamımız bilirik. Və illərimiz var ki, bu bilgi haqqında o qədər danışa bilər ki, yaxşı bacı belə olmalıdır, yaxşı bəlkə də buna görə e, kitablar yazar. Bir on dənə kitab yazar. Necə olmalıdır yaxşı münasibətlər. Yalnız bu qədər hamımız bu bu düsturları biliriksə, hər kəs bunun bir düstur kimi Əs performansını bilir. Yaxşı ailə necə olmalıdır? Hər kəs bilir. Yalnız hər kəs bunu edirsə, bəs bu mübahisələr nədir? Və ki bəs ailələrdə olan bu soyuqluqlar, bu boşanmalar, bacı-qardaş münasibətlərinin soyuqluğu, ata-övlad münasibətlərinin soyuqluğu nədir? Əgər bunların hamısını bilənlər edirsə. Deməli biz bir çox şeyi bilirik, yalnız etmirik. Etmədiklərimiz bizim deyil. belə bir məsəl deyim. Bir xanımın 50 yaşı var. Çəkisi 60 kq-dur. Baxırıq ki, nə gözəl görünür. Necə gözəl formada saxlayıb özünü. Bunu başqa birisi onun necə o formada saxladığını izahatını verir. Hər gün idmana gedir. Bu qidaları tükədir. Bu qidaları tükətmir. Bəs bunu bilmək 80 ə kilo çəkisi olan bir qadın bunları bilir və deyir. 60 kilo çəkisi olan qadın nələri edib bu hal bu gözəl bədənə sahib olub. Bunu bilən o demək deyir ki, 60 kilo çəkiyə malikdir. Deməli bizim bildiklərimiz bizi biz etmir. Bizim bildiklərimizi biz öz alanımıza salandan sonra onlar bizi biz edir. Bu gün sağ olsun Şəh baxım. Mənə dəyişim dönüşümün ən əsas nöqtəsi olduğunu bildirdi ki budur. Əslində bizim dediyimiz lakapetlərin dediyi nöqtədən də irəldə olan tam bir dib nöqtəsi var imiş. O da buymur. Bildiyimiz, oxuduğumuz, öyrəndiyimiz hər nəyi özümüz küləşdirməyi bacarmalıyıq. Özümüz küləşdirməyi bacarana qədər yeni bir biliyə ehtiyac görməməliyik. Həm bu gün sevginin tərifini verə bilər. Sevgi nədir? Sevgi ən çox sevdiyin kimdir? Ən çox sevdiyim Allahdır. Ən çox sevginin nə olduğu nu bil, sonra sevgini kimə səbəslə. Həyatında saxladığın pişiyini aç saxlayırsansə, həyatında itini sus saxlayırsansə, həyatında çiçəklərini, ağaclarını vaxtı-vaxtında sulamırsansə, Heç şəhrin açılışına baxıb gülmürsənsə, sən dualarını edərkən mənim və bütünün xeyrinə demirsənsə, sən Allahın olan sevgiyə hardan ulaşıb bilirsən? Bizim alanımız bir addım irəli atanda bizimkiləşən xırda-xırda e, hadisələrdən ibarət olacaq. Bizimlə bərabər dəyişmə başlayanda və bu 100-ci pilləyə qədər qalxacaq. 100-ci addıma qədər gedəcək. Bu gün, bu gün 1-ci pilləni atmayan burada durduğu yerdə 100-ci pillələndə nələr olur bitir, ondan danışır. Danışmaq o qədər asan idi ki. Deməli, danışdıqlarımız bizə lazımdır. Deməli, bildiklərimiz bizə lazımdır. Üzgüçülük deyəndə hamı bilir. Üzgüçülük nədir? Yalnız hamı üzə bilmir. Beləcə bildiyimiz hər nə varsa ordan yola çıxmalıyıq. Bilmədiklərimizi biz bilənə qədər özümüz küləşdirməyə bacarmalıyıq. Bir gün dəyişim, dönüşüm deyəndə özümüzə ikdən nəzarət edəcəyik. Biz nələri bilirik? Biz hansı hərəkətlərimiz bizimkidir, hansı hərəkətlərimiz öyrənib bilib özümüz küləşdirmədiklərimizdir? Mən bu dəyişim-dönüşümün bu hissəsini yəqin ki, yetərlincə izah etdim. Hardan başlayırıq dəyişmə-dönüşmə? Bildiyimizi özümüz gücləştirən vaxt